COP29 qonaqları üçün onlayn otel rezervasiya platforması artıq hazırdır. Saytda həm oteli seçmək, həm də tədbirlərin keçiriləcəyi məkanlar haqqında məlumat almaq mümkün olacaq. Sözügedən platforma ilə COP29A saytı vasitəsilə tanış olmaq mümkündür. Dövlət Turizm Agentliyinin sədrinin müavini Azadə Hüseynova bildirib ki, otellərin və digər xidmətlərin qiymətlərinə agentlik hansısa formada müdaxilə etmir. Sadəcə bu subyektlərə ötən COP tədbirləri zamanı digər ölkələrdə təklif olunan qiymətlərin necə tənzimlənməsi haqqında məlumatlar verilir. COP29 kimi önəmli tədbirin yüksək səviyyədə keçirilməsini təmin etmək üçün, texniki təşkilatı baxımından turizm sənayesinin tam hazır vəziyyətə gətirilməsi üçün Dövlət Turizm Agentliyi tərəfindən işlərə başlanılmışdır. Belə ki, Bakı və Sumqayıt şəhərləri Abşeron rayonu ərazisində fəaliyyət göstərən 300-dən artıq yerləşmə vasitəsi audit olunub və onlardan 200-ə yaxın otel təsnifatdan keçirilərək ulduz dərəcəsi əldə edib. Ulduz təsnifatından keçməyən 40-a yaxın otelə nöqsanları aradan qaldırılmaq üçün müddət verilib. Hal-hazırda regionlarımızda yerləşən otellərdə də ulduz təsnifatı üzrə işlərə başlanılması nəzərdə tutulur. Qeyd edək ki, turistlərin kütləvi yerləşdiyi məkanlardan tədbir keçirilən yerlərə transfer xidməti təşkil olunacaq. Aygün Carçiyeva, Arif Əliyev, APTV.